Yaxın Şərqdə uzunmüddətli sülhü tapmağın yeganə yolu həm İsraildən, həm də Fələstindən keçən həll yoludur. Müstəqil Fələstin, Fələstinlilər üçün yeni ölkə lazımdır. Beləliklə burdakı gənclər radikallaşmayacaqlar və öz ölkəsini yenidən yaratmaq üçün çalışacaqlar. Bu yeganə yoldur. Mən davamlı həll və sülh görürəm. Bu ümumiyyətlə beynalax konsensus olmalıdır. İsrailə sülh və təhlükəsizliyi şəraitdə yaşamaq hüququ verilməlidir. Həmçinin Fələstinlilərin müstəqil ölkəyə ehtiyacı var ki, onlar sülh və təhlükəsizliyi şəraitində yaşaya bilsinlər. Hazırda mənə aydındır ki, Qəzzada davam edən hərbi əməliyyat öz hərbi məqsədlərinə necə çatır, amma bunun humanitar fəlakətə səbəb olduğu aydındır. Beləliklə günümüzdə baş verənlər ciddi narahatlıq doğurur. Bu dövr sona çatmalıdır və onu pozman mümkün olan yeganə yol ikinci dövlətin yaradılması, tanınmasıdır.